Əmanətlərin tam sığortalanması müddəti daha 4 ay, yəni aprelin 5-inə qədər uzadılacaq. Bununla bağlı qanun layihəsi Milli Məclisin dekabrın 11-ində keçiriləcək iclasının gündəliyinə daxil edilib. Qeyd edədəki əmanətlərin tam sığortalanması haqqında qanun dekabrın 4-də qüvvəsini itirib. Yeni qanun layihəsində isə bir sıra dəyişikliklər nəzərdə tutulub. 5 ə, apreldən sonra qüvvəyə minəcək yeni qanunda ə, fiziki şəxslərin sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslərin sahibkar hesablarında olan vəsaitlərin də 20 min manat həcmində olan hissəsi tam şəkildə sığortalanacaqdır. Bundan başqa, notariusların daşınmaz əmlakin alqı-satqısının həyata keçirilən zaman onların depozit hesablarında qalan fiziki şəxslərin vəsaitləri də tam şəkildə sığortalanmış olacaqdır. İndiə qədər əmanətlərin sığortalanması üzrə heç bir hədd nəzərdə tutulmurdu. Gələn il aprelin 4-dən etibarən isə yalnız 100 min manata qədər olan əmanətlər sığortalanacaq. Zakir Nuriyevin sözlərinə görə, nəzərə alsaq ki, bank sektorundakı mövcud əmanətçilərin 99.9%-inin əmanətləri 100 min manata qədərdir, bu səbəbdən sığorta məbləğinə qoyulan hədd vətəndaşlara təsir etməyəcək. Üstəlik, bu hədd digər MDB ölkələri ilə müqayisədə bir neçə dəfə yüksəkdir. Məbləğ olaraq da biz əgər keçmiş Sovetlər Birliyində MDB ölkələrinə baxmış olsaq, ən yüksək məbləğ Azərbaycandadır. Belə ki, bu Rusiyada 19 min dolların ekvivalentində, Türkiyədə baxsaq 20 min dolların ekvivalentindədir, onşu Gürcüstanda 5 min dollar ekvivalentinə, Ukraynada 7 min dollar ekvivalentinə və s. yarə. Yəni bütün bu ölkələrlə müqayisə etdikdə biz Azərbaycanda yenə də Əmanətlərin sortalamasının yüksək rəqəmlərdə ifadə edildiyini görürəm. Eyni zamanda yeni mexanizmlərə görə bankla əmanətçi arasında indiyə qədər meydana çıxan bir sıra neqativ halların baş verməməsi üçün nəzarət mexanizmi gücləndiriləcək.